Tomasa bizə yeni açılan karqa şirkətiniz haqqında məlumat verirsiniz. Bu karqa şirkəti çatdırılma xidmətinə yanaşı onlayn satış platforması kimi fəaliyyət göstərir. Bununla yanaşı dünya üzərində ilk şirkətdir ki, 100% zəmanətdir. Yəni düzgün çatdırılma bizim şirkətlərdir. İstəyirsiniz canlı olaraq burada nümayiş edə bilərik. Xanıma yaxınlaşı zəhmət olmasa. Salam. Üzrünüz sayın, narahat edirik. Zəhmət olmasa bu platformada hər hansısa bir məhsul sifariş verə bilərsiniz. Aha, bəli. Tam yeni ərəfəsi olduğuna görə elə yolka sifarişini verək. Çox gözəl seçimdir. Bayaq vurğuladığım kimi ən tez müddətdə kargo çatdırılacaqdır. Başqa sifarişim var qaçdan. Get, valla get. Xanım sifarişi açsın. Bir daha qeyd edim ki, ən dəqiq və sürətdə çatdırılma bizə məxsusdur. Biz yolka sifariş vermişdik. Siz elə bence göndərmişsiniz. Yanına düyü də qoyardınız, bayramı yola verərdik də. Yolka yoxsa ləvəngi, Coşqun bəy? Ha, yolka sifariş eləmişdik, ləvəngi. Şamaq sifariş verirlər, ləvəngi gəlib. Ləvəngi ilə yolka. Yəni, əsas, yenə deyirəm, malı satmaq, öz şirkətini reklam eləmək, tanıtmaq. Yəni, bunu bacardılar, amma sonda... 200-ləri açıldı ki, yəni yol qazaqaz eləmişik, şam ağacı zakaz eləmişik, yəni, sipariş eləmişik. Yəni, şam ağacı zakaz eləməzlər. Lənkəranda mandalin ağacı, ondan sonra kivi. Limon ağacı, kivi ağacı olar. Amma mən profesional bir reklama baxdım elə. Mən də, hə. Yanaşma maraqlıydı. Yanaşma çox gözəl. Maraqlıydı. Kübrəm, online alışverişlə aranız necədir? Heç alırsınız online? Mən qətiyyəm. Toxunmalısınız mütləq ona. Yox, heç vaxt. Gənclər eləyir, nəvəm, nəticəm eləyir, mən belə şeylər bilmirəm.